Artıq 10 ildən çoxdur ki, ölkəmizdə tibbi işçiləri sertifikasiya prosesinə cəlb olunurlar. Məqsəd həkimlərin tibbi biliklərini yoxlamaqdır. Bu işlə Səhiyyə Nazirliyinin sertifikasiya komissiyası məşğul olur. Komissiya tibb mütəxəssislərinin təcrübəsindən asılı olmayaraq hər 5 ildən bir dövlət həkimləri təkmilləşdirmə institutunda imtahan edir. İmtahandan keçə bilməyən həkimlər isə işindən kənarlaşdırılır və 2 həftəlik təkmilləşdirmə kursuna göndərildikdən sonra yenidən imtahana buraxılır. Həkimlərin sertifikasiyaya cəlb edilməsi bir çox tibb işçilərində narazılıq yaradır. Onlardan biri də Azərbaycan Həkimləri İctimai Birliyinin sədr müavini, həkim radioloq Aydın Əliyevdir. Onun sözlərinə görə, ölkəmizdə həkimlərin sertifikasiyası yanlış formatda aparılır. Təkmilləşmə vacibdir, amma bu formatda yox. Hansısa bir deməli, ixtisas üzrə o sahədə yenilikləri həkimlərə bir geniş kurs şəklində keçmək, öyrətmək, imtahan da etmək olar. Amma sən bu imtahandan keçməsən, bir neçə ay həkim kimi fəaliyyət göstərməyəcəksən, bu yanlış bir məsələdir. Qeyd edək ki, sertifikatlaşmanın tərəfdarı olan həkimlər də var. Elə pediatr Yalçın Mirzəyev kimi. Bu sertifikasiya proqramının belə bir avantajı ola bilər ki, bu insanlar üzərində, həkimlər üzərində bəlli bir belə deyək, məcburiyyət və ya bəlli bir ehtiyac yaradır ki, bu həkimlər özlərini sürekli inkişaf etdirsinlər, sürekli oxusunlar və bu proqramlara daxil olsunlar ki, özlərini inkişaf etdirsinlər. Və bunun sayəsində də müasir biliklərə, ən müasir biliklərə sahib ola bilirlər. Dünya təcrübəsində sertifikasiya modeli tibb sahəsindəki problemlərin köklü şəkildə həll olunmasına və həkimlərin öz sahələri üzrə bilik və bacarıqlarını təkmilləşdirməsinə xidmət edən bir sistemdir. Bəs bu model ölkəmizdə necə tətbiq edilir? Həkimləri sertifikasiya prosesindən narazı salan məqamlar hansılardır? Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun bu istiqamətdə göstərdiyi fəaliyyət nələri əhatə edir? Bugün sabahı saxlamadan həkimlərin sertifikasiya prosesindən və bu sahədə mübahisə doğuran məqamlardan danışacağıq.